Cənubi Afrika Respublikasının genetikleri koronavirusun yayılmasının ikinci dalgası fonunda ölkədə COVID-19'un mutasiyasını aşkar ediblər. Ölkənin Səhiyyə Nazirliyinin məlumatına görə 501.V2 adlandırılan yeni növ birinci dalga ilə müqayisədə daha sürətlə yayılır. Əsasən, gənclər arasında ağırlaşmalara səbəb olur. Cənubi Afrika Respublikasının Səhiyyə Naziri Zveli Mikhize bildirib ki, koronavirusun yeni növünün narahatlıq yaratmasına baxmayaraq, hazırda əhalinin təşvişə düşməsi üçün səbəb yoxdur. O, qoruyucu maska və əlcək taxmaq, həmçinin koronavirus pandemiyasına görə tətbiq edilən bütün qaydalara riayət etməyin zəruri olduğunu vurğulayıb. Bu arada Amerika Birleşmiş Ştatlarının ərzağın keyfiyyəti və dərman məsələləri üzrə idarəsi koronavirus peyvəndinin qeydiyyatı ilə bağlı Moderna şirkətinin müraciətini bəyənib. Bugün ərzağın keyfiyyəti və dərman məsələləri üzrə idarəsi COVID-19 xəstəliyinə qarşı ikinci vaksinin fövqəladə şəraitdə istifadəsinə icazə verdi. Təcili istifadənin təsdiqlənməsi 18 və ya daha yuxarı yaşda insanlara peyvəndin istifadəsinə imkan verir deyə məlumatda qeyd edilir. Daha əvvəl peyvəndlə bağlı analoji razılığı BioNTech və Pfizer şirkətləri alıb. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları koronavirusa yoluxma və ölüm hallarının sayına görə dünyada birinci yerdədir. Turan Ədalət, Baku TV.